Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İslam Əməkdaşlıq Təşkilatı iyulun 2-sində növbədən kənar toplantı keçirəcək. Məlumata görə iclasın əsas gündəmi İsveçdə Quranın yandırılması olacaq. Toplantı Ciddi şəhərində keçiriləcəyi bildirilir. Qeyd olunur ki, iclas İslam Əməkdaşlıq Təşkilatının hazırki müddət sədri olan Səudiyyə Ərəbistanının tələbi ilə baş tutacaq. Toplantıda Stokholm'da yaşanan hadisəyə qarşı görüləcək tədbirlərin müzakirəsi və Quran-ı Kərimə hörmətsizliyə qarşı ortaq münasibətin ortaya qoyulması hədəflənir.